Hazırda dünyada, o cümlədən Azərbaycanda yeni növ koronavirus infeksiyasına yüksək yoluxma dinamikası müşahidə olunur. Bu səbəbdən ölkədə karantin rejiminin müddəti uzadılıb, yeni qaydaların tətbiqinə qərar verilib. Diqqət çəkən məqamlar sırasında həftə sonları kafe, restoranlar, bərbərxana və gözəllik salonlarının işləməyəcəyi ilə bağlıdır. Belə ki, sərt karantin rejimi tətbiq edilən Şəki, Lənkəran şəhərləri, Qax, Zaqatala, Biləsivar, Cəlləbad, Masallı, İsmaillı, Quba, Xaçmaz rayonlarında bu tədbirlərin müddəti 2020-ci il 7 dekabr 00:06-ya dək uzadılır. Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq edilən məhdudiyyət 2020-ci il 28 dekabr saat 06:00-a dək uzadılır və deməli, 2020-ci il 21 noyabr saat 00-dan 28 dekabr saat 00:06-ya dək şənbə və bazar günləri həyati əhəmiyyət kəsb edən fəaliyyət növləri, o cümlədən aptek və ərzaq mağazaları istisna olmaqla digər bütün sahələr üzrə yerlərində xidmət dayandırılır. Bundan əlavə noyabrın 21-dən ölkə ərazisində açıq havadakı ictimai yerlərdə də tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilməsi məcburidir. Qaydaların pozulması inzibati xətalar məcəlləsi ilə müəyyən edilən məsuliyyətə səbəb olur. Hikmət Hacıyev tibbi işçilərin əsgərlərimizin müalicəsinə cəlb olunduğunu nəzərə alaraq, vətəndaşları tibbi maskalardan, dizinfeksiya edici vasitələrdən istifadə, sosial məsafənin gözlənilməsi kimi vacib qaydalara daha ciddi şəkildə əməl etməyə çağırıb. Yəni, vətən müharibəsində hər birimiz töhfə vermək istəyiriksə, bu kimi amilləri ciddi şəkildə nəzərə almalıyıq. Çox müsbət amildir ki, Azərbaycanın tibb sistemi görülmüş tədbirlər nəticəsində koronavirusa yoluxma hallarının Azərbaycanın silahlı qüvvələrinin şəxsi heyətinə sirayət etməsinin, yayılmasının qarşısı effektiv şəraitdə alınmışdır. Hərbi müalicə müəssisələrində virusun və infeksiyanın yayılması sistemi daha da möhkəmləndirilmişdir və ciddi bir nəzarət altına alınmışdır. Bu qədər silahlı qüvvələrimizin şəxsi heyətinin tərkibində yoluxma halları xüsusi bəzi fərdi halları istisna olmaqla kütləvi şəkildə özünü büruzə verməmişdir. Əskərlərimizin, xüsusilə də yararlı əskərlərimizə tibb personalı tərəfindən göstərilən diqqət və qayğını, onların sağlamlığı istiqamətində görülən tədbirləri nəzərə alaraq tibb sistemimizin əlavə yüklənməsini də qarşısına alaraq, qarşısını almaq məqsədi ilə bizim yoluxmanın qarşısının alınması üçün hər birimizin fərdi məsuliyyət göstərməyimiz çox vacib hallardan biridir. Əlbəttə, müharibə bitdiyi gün, belə deyək, bütün yaralar sağalmır və biz hələ də iki cəbhədə vuruşmağa davam edirik. Və bu cəhətdən biz yenə də təkrar edirik ki, bizə cəmiyyətin dəstəyi çox önəmlidir. Biz müharibə dönəmində gördük ki, bizim xalqımız istədiyi halda çox birliyi göstərə bilir, bir ola bilir və bir yerə yumruq vura bilir. Və biz bugün artıq bu yumruğu koronavirusla mübarizəyə vurmalıyıq. Yəni artıq zamanı gəlib də keçib demək olar. Hazırda intensiv terapiya bölmələrində müalicə alanların sayı 409-a, süni nəfəs aparatlarına qoşulan xəstələrin sayının isə 45 nəfərə çatdığına diqqət çəkən Yaqut Qarayeva bir daha vətəndaşları çarpayı problemini nəzərə alaraq öz sağlamlıqlarına məsuliyyətlə yanaşmağı məsləhət bilib. Hər zaman mən bu məsələni qeyd edirəm. Nəzərinizdə saxlayın ki, bir intensiv terapiya şöbəsində müalicə alan xəstənin müalicə müddəti ilə adi stasionar şöbəsində müalicə alan xəstənin müalicə müddəti eyni deyil. Yəni, bu yataqların doluluq müddəti fərqlidir. İntensiv terapiya şöbəsinə düşən xəstə uzun müddət, ən azı 2 həftə, 3 həftə müalicə alır və bu da bu yataqların doluluq müddətinin yəni uzadılması deməkdir. Bunu çox ciddi, yəni biz nəzərə almalıyıq. Yəni, yeganə mübarizə metodlarımız karantin rejimi, maskaların istifadəsi, fiziki məsafə və dizinfeksiya vasitələrinin istifadəsidir. Təəssüf ki, peyvəndin belə deyək, tədbiqinə başlayana qədər bundan başqa əlimizdə olan tədbirlərimiz yoxdur. Eyni də ailə içində də ciddi yoluxma hallarının aşkarlandığını deyən Yaqut Qarayeva, xüsusilə qapalı məkanlarda kütləvi toplanmanın böyük risk olduğunu qeyd edib. Peyvəndlərin hazır olması gələn ilin aprel ayına gözlənildiyindən bu qışı karantin rejimi və əks epidemik tədbirlərə riayət edərək keçirməliyik. Təbii ki, qoyulan bütün məhdudiyyətlər, tətbiq olunan bütün qaydalar bizim sevdiklərimizin, əzizlərimizin sağlamlığı üçündür. Bunun üçün də qaydalara maksimum dərəcədə diqqət etməliyik.